Bu da Vəndam qəbiristanlığının son halıdır. Tikanları tikiblər qəbirlərin üstündə. Necə lazımdır. Burada Türk şəhidlərinin məzarı var idi. Onlar da izini itiriblər. Artıq harda olduğunu müəyyənləşdirmək belə mümkün deyil. Çünki o hissəni qırıb, dağıdıb, ağaclarını kəsib, torpağı da ötürüblər qonşu həyətə və şübhəsiz ki, nəticədə qəbirlərin harda olduğunu artıq müəyyən eləmək mümkün deyil. Qəbirlər dağıdılıb, o da qonşunun bağına verilibdir və iyi tozu yoxdur artıq, görünmür, bilinmir. Yəni qəbristanlığın satma, dağıtma əməliyyatı Vəndam Bələdiyyəsi və icra başçısı tərəfindən çox uğurla həyata keçirilib və məlum şeydir ki, bundan rayon rəhbərliyinin xəbəri var idi, lakin bu da buna heç bir reaksiya verməyib. Əsas məsələ cibə pul gəlməsidir. Gördüyünüz kimi buradakı qəbirlər yiyəsiz sayılır. Halbuki burada əhali yaşayırsa, bu həmin əhalinin babalarından qalma qəbirlər idi. Bir qismi acından ölmüşlər azlıq ilində, bir qismi deyilənə görə, yəni mən dəqiq deyə bilmərəm, ermənilər tərəfindən öldürülənlər idi. Eyni zamanda burada iki dənə Türk xilaskar ordusunun 18-ci ildə Azərbaycanı ermənilərin qırğınından xilas etmiş, o cümlədən gəlmələri sayəsində bu Vəndamı da o qırğından xilas etmiş əsgərlərin ikisinin məzarı var idi. Artıq həmin məzarların yeri belə müəyyən etmək mümkün deyil. Çünki həmin hissə dağıdılıb, sökülüb. O daşları mən görə bilmirəm artıq. Harada olduğunu anlaşılan o qonşuya verilən torpaq hissəsində qalıbdır. Çünki həmin qəbirlər mən çəkərkən burada idilər. Artıq yoxdular, görünmür. Harada olduğunu mən belə müəyyən edə bilmirəm. Yəni, acından ölən uşaqların qəbirləri var. Yəni, bu öz əcdadına, kökünə, soyuna olan hörmətsizlik, pula olan hərsliyin bir nümunəsidir ki, burada biz belə bir hadisə ilə rastlaşırıq. Yəni, bu boyda qəsəbədə başqa bir yer tapa bilməyiblər satmağa. Çünki hər yeri satıb, dağıdıb, sovublar. Hər satılan bələdiyyə torpağından söylənilənə görə 500 manat bəzən də çox bələdiyyə başqanının cibinə gedir. Və əlbəttə ki, hesaba çevirsək, bu olduqca böyük pul eləyir. Şübhəsiz ki, bu pulun bir qismi də daha yuxarılara gedir ki, bunların bu varlığına heç bir reaksiya verilmir. Göründüyü kimi bu mağazin tikiblər müəyyən qəbirlərin üstündə. Yəni bu arxa hissəsində yavaş-yavaş dağıdıb töküb kiminəsə həyətcanı torpaq kimi, ya ambar kimi, nə kimi satmaq planları var. Biz bu barədə yazdıq, bildirdik və rayon rəhbərliyinin məlumatı olsa da onlar da buna əhəmiyyət vermədilər. Və hər halda bu məsələnin Türkiyə səfirliyi səviyyəsində, Türkiyə dövləti səviyyəsində qaldırılmasına ehtiyac var. Vaxtilə Azərbaycanı xilas etmiş Türk əsgərlərinin bugün Azərbaycanda hakimiyyətdə oturan bəzi, yəni insanlardan özündən o əsgərlərin məzarının xilas edilməsinə ehtiyac var. Vəndamlar öz qəbirlərinə yer durmadıqları kimi, türklərin də qəbirlərinə yer durmadılar. Bunu biz canlı şahidiyik və bunu bugün burada görürük. Bu da bunların burada tikdikləri böyük mağazinlər. Vaxtı ilə acından ölmüşlərin, onları xilas eləmiş olan türklərin qəbirləri üzərində bunlar pul qazanmağı düşünürlər. Siz ağsaqqal özünüzü təqdim edin, bir zəhmət olmasa burada siz o hadisənin şahidisiniz. Yəni, mən də sizi tanıyıram, Ağa Bəy dayı. Siz burası yazmaq istəyirəm. Siz o bir söhbət eləmişdiniz ki, biz burada Türk qəbiri olmağı barədə sizdə də məlumat var idi.
İndi bir nəfərlə də yol gəldim, cavan uşaq idi. Ondan soruşdum, dedi ki, hə, mən də bilirəm. Orada bizim məzarların olmağını bilirəm. Yəni zəhmət olmasa bu tərəfə keçərdi sizdən, bu mağazinlərin önündə, fonunda. O məzarların izi itiribdi, dağıdıblar. O bax, burada bu binalar yad yoxdur. Bəli. Burada bir qoz ağacı vardı, bax, o da o kimdir, o da Həzəllət yığılıb oradır. Bəli. Onu kəsib götürüblər. Bəli. Biz o ağacıdır. Siz özünüzü bir təqdim edərdiniz. Ağayev Ağabey Hazıbəm oğlu. Bəli, buyurun. 1932-ci ildə anadan olmuş. Bəli, dalını deyim. Yəni orada qoz ağacı var idi. Orada qoz ağacı vardı. Onun dibində biz oturub həmişə damını oynayırdı. Bəli. Aqsaqqallar. Mən də onda harada 18-20-25 yaşım vardı o vaxtlar. Bəli. Onlarla otururduq orada damını oynayırdık. Bir nəfər orada söhbət elədi ki, bura bizim qəbrəstanlıq olur. Bura 2 dənə 18-ci illərdə türk gətirib bastırdılar. Özdə şinellə. Şinel var, şinellə. Bir nəfər durdu orada, ayaq yoluna çıxdı. Qayıdıb gəlib oturanda mənim bir dostum vardı, elə ağsaqqal kişiydi o da, Süleyman adlı. Bəli. Bu ona bir yumruq da vurdu ki, sən niyə orası getdin suydu? Ora bizim özümüzün öz qəbrəstanlığımızdır bura. Həm də bizə bura Türkiyədən əsaldat gətirib bastırırlar ki, yəni bizim özümüzünə qiymət vermirsən, vermirsən. Heç olun o Türkiyə qiymət verirdi. O bizi gəlib xilas edirlər burada. Bu adam bir söz demədi, mən onu onlardan eşitdim. Orada aşaqqalar çoxdur, 5-6 nəfər vardır, mən də aman balaca uşaqlar. İndi bir sual verim, onu bildim, yəni bu kənddə çox adam bilir, mənə maraqlı olan nədir? Bu mağazinləri nədən burada tihməyə ehtiyac duydular? Heç bir şey, o qəbrəstanlıqların, nə bilim indi o qəbri gizləməkdən ötürüdür. Yəni bu qəbirdə yatanların bunlara nə bir pisliyi deyil? Nə bilim, valla, heç bir şey pisliyi. Hətta burada o dikənlər onlara deyib ki, dikəndə deyilib ki, sən öz apon üstə belə mağazin dikərsən, o elə yenə heç sözlərini almıyor. Tihdilər. Tihdilər, bəli. Siz nə deyirsiniz bu barədə? Sizin bu barədə məlumatınız var idi mi? Sizi burada iki türk şəhid qəbirinin olması barədə. Eşitmişəm elə bir şey, ha. Eşitmişsiniz, eləmi? İndi mən bir nəfər cavan uşaqla gəlirdim. O belə düşdü maşından. Mən maşının nömrəsini götürdüm, lazım gəlsə tapıb danışmağa. O uşaqdan soruşdum ki, bəs sizin o qəbirsanlıqda eşitdiyimə görə türk əskərlərində məzar olub. Dedi, bəli, mən də eşitmişəm, dedi. Özünüz də mənə çox maraqlı, həqiqi mənada maraqlı gəldi, cavan uşaq idi, dedi, bəli, orada türklərin iki dənə qəbiri olduğunu eşitmişdim. Amma əhəmiyyət verən olmadı, yəni, dağıtlar getdilər. Görürəm, yəni baxıram. Xeyrisindən biz məsələni Azərbaycanda sahib çıxan olmadısa, Türkiyə dövlətində bu öz qəbirlərinə sahib çıxan olar. Şübhəsiz bu məsələni mən o səviyyəyə qaldıracağım. Oldu.